Форма 50-й километр, Троицкая. Туда. Хорошо. С тобой пусть сядет, а ребенка? С тобой пусть сядет, я его не буду geldi sattı. Moskvada ektiğim güller yanmıştı. Ben de Moskvada yandı. Hiç buraya getirebilmedim. Ben de burada tazeden ektim. Geçen defa gelende. Buradan da biri çıkıp balazalar bilmiyorum güldü yoksa Allah'ta. Bu gülleri bölmek istiyorum. Öbür gül kablarına da ekmek istiyorum. Sonra da yanlarında da tumlarından ekeceğim. Hemen gülün tumlarından ekeceğim yine. Görün necə çıkacak. Emir, осторожно. Это ключ точно же, да, Геннадий, ключ вина?
Girişte dökülen güller. Gedirim eşya dostlar. Eşyanın içindən biraz sizə çəkiliş edəcəm. Buradan giriş var eşyaya. Maraqlı bir yerə aparacağım sizi. Giriş baxın buradan. Burada kapı var. Burada bir zəkir var. Оставляйте его сюда. Bakın bura. Burada iki göl var. Baxın bir tərəfdə meşə. Burada göl. Gölün ətrafında da meşə. Biraz da qabağa gedim, orada da göl var. Gedəcəm biraz qabağa. Meşənin için çəkim. Buradan desən qum aparırlar. Ağzı qanat çoxdur. Gedək sizə bağımızda nələr var onları göstərim. Burada kartuşka var. Burada dediyim kimi nanələrim. Halaqlarını təmizləmək lazımdır. Xoşum gəldi bunlara, baxın. Orada kabaçik, bunları mən əkmişdim, bu kabaçikləri. Orada da kabaçik var. Soğan, sonra burada da soğan var. Yaşıl soğan, hərdən istəyir adam yaşıl soğanı. Qopardıb salat eləmək, yemək, yaşıl soğanla yemək bişirmək. Burada da kartoşka. Başqa bilmirəm nə var. Tam çələk var, orada çələk də göstərim. Burada da nə səkilib olar bilmirəm nədir. Düzünü desək. Burada çələk var. Baxın. Belə çələklərimizə baxın. Keçəni gətirməmişdi çiyələk. Keçəni çiyələk gül açdılar, amma qızarmadılar nədənsə, bilmirəm niyə. Bu da öz-özündən çıxıb çiyələk. Yemin çok hoş geldi bana. Burada bizim parnikimizdi. Burada hıyarlar var.
Xaların diblərini yumşaltdım, halıqlarını təmizlədim. Reyhan var burada. Pəncərəsi də var parnikin. Burada xiyar gətirməyə başlayıb. Reyhanlardı. Qoxusu gəlir reyhan. Burada badımcan var. Burada da xiyarlardı. Deyirlər parnikin içində külək olmurdu. Pomidor kollarını hərdən sirkələmək lazımdır. Bilmiyorum nə üçündür. Sirkələndə qoxuları gəlir. Pomidorun qoxusu gəlir. Orada biber var. Burada da pomidor. Bu paketləri saxlayırıq. Əkdiklərimiz bu yaşıl reyhandır. Bilmək üçün orada biberləri nəsə biberin nəsə yarpağın yiyir. Mən kəl pomidor şorabası xoşlayıram. Burada badımcanlar var. Pomidor. Baxın belə. İstidir ora çox. Bu da güllərimiz. Günahta yemeği hazırlayıram. Tərəvəzli su. Tərəvəzli toyuqlu su. Çayın suyu azalıb. Gülün birin bu saxsı qabı əkdim. Aşağısındakı taxtanı da mən düzəltdim. Taxtanın üstündə daha qəşək görünür. Bu da gülüm. Sarmaşıqdır. Bağlayacağım yuxarıya. Yavaş yavaş da göstərəcəm necə böyür. Bu da güllərim var. Bu ışıqlar Günəş enerjisi ilə işləyir. Gündüz günəşdən enerji yığırlar, gecə yanırlar. Işıqlar yanır. Hadi çələyə gittim baba. Həyətdən götürdüyüm çələyə gitmişəm. Dökülər açırır, baxın. Burada sarmaşıq gülü qoydum.
Bu da aldığım pərdədir. Birini də orada gördüyünüz kimi qapıdan açmışam. Görsünüz sözü bağlanır. Olur aslında. Harısı.